Hər kəsə salamlar dostlar. E, bu gün sizlərə birlikdə Paçon Unnight oynayışı. Və videoya keçməzdən öncə Paçon Unnightdan sizlərə birə e, bahs edim. E, və Paçon Unnight nədir? Deyənlər varsa da Paçon Unnight ən gözəl Paçon oyunlarından birisidir. Və bu e, biraz futbol, Paçon futbol oyunlarına bənzəyir, amma Paçon futbol oyunu deyil. Amma gözəl bir savaşırsan Evramı keçirir paçmanlar falan elə bir. Bir neçə amma bu oyunda bir neçə paçman deyə olarçı var, amma çoxu daha çox deyil. Hmm, dostlar, indi bu günkü videoda sizlərə Tsariz Artla oynamağı göstərəsəm, sizlərə Tsariz Art ən güclü paçmanlardan birisidir və ilk paçonun səsin dedikdə mən Tsariz Artı seçərəm. 3-cü tərcüməmin povarı paç bunlarından biridir. Sizin də povarı paç məhənnən hansısı onu yorumlarda yazarsınız. Hmm. Beləcə trainer kartımı da sizlərə verəcəm. İsarcmən ark ark ataraq, ardaşlıq ataraq oyun birlikdə oynaya bilərik. Hmm. İndi başlayaq oyuna. Və beləcə artı şərtlərinə toxunaraq siz ardaşlarınızı oyuna siz də oynaya bilərsiniz. Mən kupa oyunları var. Kupa oyunlarını bir cə, bitirdim. Amma mən indi sizlərə normal şəkildə birlikdə oynamalıq göstərəcəm sizlərə. Və burada realty bas basarsanız də başlayır. Ə, hazır olmaq deməkdir. Və ilçik başlayaq Charizardla. Söylədiyim kimi. Charizard dediyim kimi mənim ən güclü pokemonlarımdan birisidir. Ən sevdiyim və power pokemonumdur. Sonra sətrənçə gəlir. Sonra vəlöv. Sonra da dinləməm. Ə, çox uzun gedir. Cariz artıq göstərdiyim kimi siz kiyafət falan geyindirə bilərsiniz. Hmm, çox gözəl e, oyunlardan birisidir. Mən bunu dün endirdim. Ona söyləyə bilərəm, amma e, bircə 11 səviyyə oldum, dostlar. <laughs> dün endirdim, biraz oynadım, oynadım. Axşam gecəni yatmayıb biraz oynadım. Biraz-bəzə oynadım. Amma çoxdu deyildi. Özündən bəhs etməmək yaxşı olar. Və beləcə başlayırsınız dostlar, başmanızı seçər. Belə bir yerdə gələcək. Bunu nə olduğunu başa düşmədim. Onu siz başa düşdüyünüzsə, yorumlar qismına yaza bilərsiniz dostlar. Hə, biraz tez olsa daha yaxşı olar. Ya amma videoda başlamadan da <laughs> başladı oyun başlamadan önce sizlere karşım videoyu like atmanız ve kanala abone olmanızdı böyle videoların devamını isterseniz yorumlar kısmına yazıp ve videoyu da like atabilirsiniz hmm. videoyu bu gece e, geceye planlaştırırım koymağı YouTube'a ama belki de koydum Və dostlar, belə bir başlayırsınız, özünüzü genişləndirirsiniz. Kiçik forumlarda başlayırsınız. Əgər amma belə bir şey də var. E, siz adı, nə idi? Birinci forum dönüşümlər olmayan paçam, onlarla necə seçərsiz? Məsələn, Lucaria Səsərsiniz əgər belə bir dönüşüm olmur. Onda sadəcə olaraq Lucaria. Real olmur. Boyunda yoxdur. Osa e, özünüzü genişləndirirsiniz və iç saldırırlar, 2 dənə saldır olur. İkisindən bir tanəsini seçirsiniz. Mən həmişə e, atış saldırırsın seçirəm və biz genişləndirmək üçün buraya basket atırıq. Biz qazanmaq istəyirsiniz ki, basket atmalısınız oraya. Toplar yığırsınız. Pacmanları yeyirsiniz. Məsələ bunun kimi e, yeməyə çalışırsınız düşmən pacmanlarını. O, o, o. Mən səni yenerəm. Lan qaşıma sənə qaşdı həmə. Eee, kəndi karelərlə oyunda onları yimək çox çətin olur dostlar. Bax, belə bir karelərdə durarsınız, əgər canınız da olur. Belə bir xüsusiyyət var. Çox gözəl xüsusiyyətlərdən biridir, amma mənim eee, mən, e, mən çıldırtan və məni sinir edən bir şey var ki, e, çariz artlanla e, savaşıram, e, amma sizdə ortalarda göstərərəm nətər olduğunu. Savaşırcan ortada təbii ki ölmək onun canı az olsun sizin ki daha çox olanda sizə tək atar. O, o mənə sinir edir. Sinir edən səbəbi də yüksək olmaması və bax yenə gəldi. Mənim avımı öldürdü. Nə səm bir getsənə be. Ulan bir tanəsi orada mən saldırır. Tamam, tamam yenecəm, yenecəm səni. Yenecəm, qorxu. Lan can bastı mənim canım. Lan bunu zinir oluram. Mən sinirimdə naq qoyuşam artıq. Məni söndürdü. Başıtdım. Birəs özümü içirdim. Lan sən intiqamımı alacağam səndən. Qorxma, preyəcə. Atəş açım. Yan, yan. Gəlirəm, gəlirəm səni yandıracağam. Əla. Artıq t artırməyə nə oldu? Və fiziksə saldırlar öyrətməyə çalışım dostlar çünki mən ən sevdiyim fiziksə saldırırdılar. Və atəş yumuruğu saldırmasını öyrəndik və başqa bir saldırı da öyrənə bilərdik. Atəş püskürməsi. Mən nə də onu edə bilmədim. Bu daha çox vurur. Bunun içində mən bunu seçdim. Eee, bir kaçı saldıracaqdım amma yaxın gələrsə ki, biləsiz, biraz, biraz yoğun olur. Bax bunun kimi. Atəş yumuruğu və qalib gələm biz oldu. Biraz bu birlər var. Və bu birlərlə də siz e, paçovanızı gücləndirə bilərsiniz və brotomu yeməyiniz gərəkdir. Yenərsəniz əgər sizlər bu qarşı takımın kalesinə gedər və kaleni qurşağı alırsınız. Yəni ki, kaybetdirir onların kalesin qarelərinin bir tanəsi yox olur. Yarıya qədər. Amma 2 təyinə rotom göndərirsiniz əgər. Onda siz qazansır, qazanırsınız. Qazanırsınız. Ə, amma mənim 20 olmadığı üçün max 30 basketbolu ala bilərəm. Yenə öldüm. Ə, i̇kinci evrimində dostlar ə, max 30 sanəsini ala bilirsən. Amma ə, son evrimlə çatanda 40 dənə və 13 level olarsansa, əgər nə qədər olduğunu sizə söylüyorum. Maksimum 50. Ə, və mən burada biraz ə, Basket topu. Hmm, basket topu. Basket topu, basket topu. O, son evrəmə keçdi dostlar. Və gördüyünüz kimi aşağıda 40 tanəsi yazıyor. Gördüyünüz üzərə. Hmm, Bizmən düşmənlərdə falan 20. O, oh, gardovayrı oldu. Çox gözəl. Və bizim süpərimiz də var. Süpər saldırı çox gözəl və daha güclüdür dostlar. Onu söyləyə bilərəm və saldırırlar. Mən bir tərəfdən daha saldır öyrənmişdim. Onu demək unutdum. O da əjdər zərbəsidir. Belə üzərinə atlayır və vurur. Və göstərirəm kimi qaldırıb yerə çapır süpəridə. Amma siz yuxarıda uçursunuz əcə. Bu da sizə avantaş sağlar. Avantaşınız da yuxarıda uçmanızı uçmaq daha gözəldir. Bunu deyə bilərəm. Çox gözəl. Uçarsanız əgər digər paç bunlar sizə zərər vermir. Bu da sizin əhəmiyyətiniz. Və qarşı təqımı basket atdı. Sən oranı hal etmən də buraya. Dostlar, bunların üzərinin zarizartla uçamazsınız. Amma əgər süpər də saldırı etərsən, lan məni bıraq. Səni öldürürəm ha. Zarizartımı yiyənəmsin. Artıq Charmilion olduğum sürəcə yenərsən, amma böyle yenemez. Sa ə, sol üstə gördüyünüz kimi biz onların 2 təne eee kalesini işğal etmişik. Amma onlar bizim heç bir dənə ə, kalemizi işğal edə bilməyibdi. Mən burdakı Rotomu yenərəm. Bənci daha cücüllüyü. Tamam tamına um on devə. Onunla bir pıç tarix ardından yenəməzsən ola. Və ateşin ruhu dum ruhlar dinçilənin Dostlar, canım, biz yenə video çəkəcəm. Bu gün deyil, amma başqa bir gün çəkərəm. Nədən? Gündə videolar gəlmir artıq. Çünki dostlar, mən artıq məktəblər açılıb, okullar yenə açılıb. Bunun içində videolar gec gələcək. 2 gündən bir, 3 gündən bir elə bir videolar gələ bilər. Artır Rotanımıza girdi və Charizard süpərindən saldırdı. 2 Pokémonu birdən yenecəm. Bakayım. Peçucub, Peçucub ilə yenəsəm. Allah. Artıq qarşı təqimin qaləsi bir ta birişər tanə və öz qalələri qalıb. Buraya saldırma həssə olur deyəcəydim. Amma dördü də mən təhlisiz, qorxaqlar. Durdunuzsa bizi təhliyə çıxırsız. Allah öldüb. Lan Qaçqardov ay. Lan sən də öldünmü? Otosə videoyu bir az duraqlatdım çünki 2 dəqiqəyə gəlinə çay içib gəlirdim. Lan qalib gəldik. Ə, indi ya, unutmuşum. Dostlarınızdan bir tanəsi e, oyunun bitməsini istəyənlər əgər e, oyun bitmə düyməsi varam var orada. Ona basarsınız, basır və oyun bitir. Biz qazanançı olduq. Yenə də 91 xəsar verə biliblər. Beləcə kimin nə qədər xəsar verdiyini ona görə bilərsiniz, əgər Beləcə baxarsınız əgər. Hı, hmm. buyur belə bir dənə də çay var. Başladıq. Belə bir çay olur. Mən bunun fotosunu çəkirəm. Qazandığımız şeylərin fotosunu çəkirəm. Mən bir dənə də kayb itdim deyə bilərəm, çünki beləsə xata etdim. Nə etdim ondan deyim. Biraz videonu dəndirmişdim. Dostlar Beləcə gəlirik. Belə bir yerlər var, oradan başqalar əldə eliyərək kıyafət falan alırsınız və burada isə paçvanlar ala bilərsiz. Və bu paçvanları mən də para yığıram. Mənim bir tanə qardovayr var. Ə, buralarda qarqohum almaq istəyirəm. Qarqohum məncə daha iyi, çarızat kedət iyi ola bilməz, amma və ən sevdiyim paçamandırdan bir tanəsi əjdəd tipli paçamandırdan biri Qarqahomdur. Qarqahom. Buradakı əjdəd tipli olanların cəmi 3 tanə var, amma burada isə setlər ala bilərsiniz, dostlar. Bu setlərlə nə işəyirsiniz? Siz də kıyafətlər falan alırsınız və bu da daha gözəl kıyafətlər var. Qorsan kıyafəti, məsələ. Amma bunlar bahadır. Mənim param yetməz. A, bu nəyə gedər? Amma para yığarsaxaq. Belə paltolonus falan alırsınız və sonun e, sizlər göstərmədiyim bir şey var. Burada itemlər var. Bu itemlərlə də sizlər dostlar, e, paçmalarınızın üzərinə tapa bilərsiniz onlardır. İndi sizlərə göstərəcəm. E, gördüyünüz kimi para ehtiyacınız var. 2000 2100 neçə param var idi. Burada isə diqqətlə ala bilirsiz. Diqqətlərim 0-a az qalıbdı. Burada isə mənim param da itməyəcək sizinkidə. İmkansız olan. Əgər imkansız deyil. Çünki siz buna para yüklərsiniz əgər. İmkansız olmaz. Amma mən param gücəm bu qədər ola bilməz onun içində. Mən ala bilmirəm. Əgər videolarımı bəyənən olarsa, video like laykla atanlar və ya kanalıma abunə olanlar çox olarsa YouTube'dan elde ettiğim parayla buraya para vurabilirim. Ne işe dedim ya. Hmm. falan alabilirsiniz dediğim gibi. Ee, sizlere trainer kartımı gösterdim. buradayız. da her şey var. Arkadaş işleyebilirsiniz. Falan filan falan. Burada ise paçmanlar ve buna bir tane kıyafet almışım. Çox gözəl kiyafət deyil, amma son kiyafətini ala bilmədim. Para yetməz buna. Hmm, belə bir kiyafətdir. Və bir tanəsində var kiyafət, Cindrance. Cindrance kiyafət yoxdur. Amma onu almışam Pikachu. Pikachu o oynadığınızsa, biraz oynadıqdan sonra sizlərə verilən bir Pokémondur. Onunla kiyafət də verir sizlərə özün. Və Slabra və Alolan Tentlas almışam bə Jengar Mr. Mimes. Eee Mr. Mimesə dostlar, eee qaldı deyil. Nətər deyil? Yəni çi sizlərə öyləsina verilmiş bir oyunun başlanğığında sizlərə hədiyyə kimi düşünəndənə biraz ver. İndi sizlərə itemlər nətən yükləyə bilirsiz və uqraynd edə bilərsiniz dostlar. Uqrayndla da səviyyəsini artıraraq sizni daha güclü eləyir. Mənim belə tərk atanları onlar idi. Tək atmalarının səbəbi bunlarla Ukraynı olmaz. Mənim də saldırlarım daha güclü olması üçün bunları Ukrayn etməyim lazımdı. Təzə aldığım, yeni aldığım. Yəni ki, atımın bunu üzərinə at vuraجام. Əsəf. Seb yerə tıkladım və Ukrayn da tıklayırsınız buraya upgrade Biz 10 level edeyim ki daha güclensin. CP atakı sipi atak special atak yani special atakını yükseldir ve trainer kartını gördüyünüz kimi belədir. Və dostlar videonun sonuna gəlirik. Videoyu beğendiyseniz videoyu like atmağı, kanala abone olmağı unutmayın. Və zilleri açarsınız. Videolarda ilk siz haberdar olarsınız. ve bu da burada ise e, trainer kartlarınızı bir düzenleye bilirsiniz. Sağ olun, kalın, bye bye. Dostlar, gelin videoda hansı başımın olmanı istiyorsanız onu yazarsınız. Sağ olun, salamat kalın, bye bay.